Sumqayıt Regional Mədəniyyət İdarəsi Abşeron Rayon Heydər Əliyev Mərkəzi Evdə Qal, Evdə Yarat təşəbbüsünə qoşularaq Heydər Əliyev siyasi irsinin tədqiqi məqsədi ilə Heydər Əliyev və Mədəniyyət adlı mühazirəni onlayn şəkildə sizlərə təqdim edir. 20-ci əsr Azərbaycan mədəniyyətinin bütün sahələrinin sürətli inkişafı və böyük nailiyyətləri Ulu Öndər Heydər Əliyevin müstəsna xidmətlərinin nəticəsi idi. Ulu Öndər dəfələrlə vurğulayırdı ki, Azərbaycan qədim mədəniyyətə, incəsənətə malik olan bir xalqdır. Mədəniyyətimizin elə bir sahəsi yoxdur ki, Heydər Əliyev qayğısından bəhrələnməsin. Musiqimizdə, teatrımızda, kino sənətimizdə, heykəltaraşlıq və rəssamlığımızda, xalça sənətimizdə, bugünkü inkişafında Ulu Öndərin çox dəyərli ideyalarından bəhrələnib. Heydər Əliyev Azərbaycanı Azərbaycanlılara qaytardı fikrinin bir şaxəsi də məhz mədəniyyətlə bağlıdır. Həyat təsdiqlədi ki, Azərbaycan mədəniyyətinin Heydər Əliyev qədər əsl himayədarı, böyük qayğıkeşi olmayıb. Heydər Əliyev mədəniyyətə sadəcə qayğı göstərməklə kifayətlənmirdi. İstənilən musiqi sənəti, incəsənət xadiminin yaradıcılığı haqqında elə dəqiq fikirlər söyləyirdi ki, təhlillər aparırdı ki, sənətşünaslar həsəd aparırdılar. Heydər Əliyev hər bir sənət sahibi ilə məhz o sənətin bilicisi kimi söhbət edirdi. Azərbaycan incəsənətinin inkişafına nail olmaq üçün Heydər Əliyev görkəmli bəstəkarların, rəssamların, kino və teatr xadimlərinin yubileylərinin dövlət səviyyəsində keçirilməsinə böyük əhəmiyyət verirdi. Ümummilli liderimiz deyirdi, görkəmli şəxsiyyətlər xalqımızın zəkasını, elmini, mədəniyyətini, mənəviyyatını dünyaya nümayiş etdirirlər. Bugün Azərbaycanda onlarla sənət adamının, yazıçıların, şairlərin, musiqiçilərin, rəssamların, memarların ev muzeyləri fəaliyyət göstərir. Azərbaycanda ev muzeylərinin yaradılmasının təşəbbüskarı məhz Heydər Əliyevdir. Mədəniyyət və incəsənət xadimlərinin yaradıcı axtarışlarına mənəvi dayaq olmaq ümummilli liderimiz Heydər Əliyevin həyat tərzinə çevrilmişdi. Bəstəkar, yazıcı, şair, aktyor, müğənni, rəssam əməyinə verdiyi yüksək qiymət sayəsində ölkəmizin yüzlərlə sənətçisi, xalq artisti, xalq rəssamı, xalq şairi, xalq yazıcısı, əməkdar incəsənət xadimi, əməkdar artist, əməkdar rəssam, əməkdar mədəniyyət işçisi kimi müxtəlif fəxri adlara layiq görülmüşlər. Heydər Əliyevin mədəniyyət siyasəti bugün cənab prezidentimiz İlham Əliyev tərəfindən ləyaqətlə davam etdirilir. Müasir dövrdə sənətkarlar diyarı olan Azərbaycanımıza sənəti yüksək qiymətləndirməyi bacaran İlham Əliyevin başçılıq etməsi həm də mədəniyyətimizin uğuru xoşbəxtliyidir. Azərbaycanda mədəniyyətin müxtəlif sahələri, teatr, kino, kitabxana və muzey işinin inkişafı ilə bağlı qəbul olunan dövlət proqramları ölkəmizdə mədəniyyətin tərəqqisinə yeni stimul yaratmışdır. Heydər Əliyevin mədəniyyət siyasətinin reallaşması işində bugün Ulu Öndərin adını şərəflə daşıyan fondun böyük xidmətləri vardır. Milli mənəvi dəyərlərimizə qayğı, onların qorunması və təbliğində Heydər Əliyev Fondunun prezidenti, UNESCO və ISESCO-nun xoşməramlı səfiri Mehriban xanım Əliyevanın xidmətləri əvəzsizdir. Bu mühazirəni Ulu Öndərin bir fikri ilə tamamlamaq istəyirəm. Şübhəsiz ki, insanlara şeir qədər, ədəbiyyat qədər güclü təsir edən, yəni insanların mənəviyyatına, əxlaqına, tərbiyəsinə, fikirlərinin formalaşmasına bu qədər təsir göstərən başqa bir vasitə yoxdur.